Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Nazirliyində noyabrın 1-də keçirdiyi əməliyyat zamanı Nazir Anar Kərimov ezamiyyətdə olub. Bu barədə Nazirliyin Mətbuat Xidmətinin rəhbəri vəzifəsini müvəqqəti icra edən Nuridə Allahyarova məlumat verib. Noyabrın 1-də Anar Kərimov ezam səfərində olub. Bugün isə işinin başındadır, deyə o bildirib. Qeyd edib ki, vəzifəli şəxsin ezam olunması həmin şəxsin işinin başında olması deməkdir. Çünki iş icrası təkcə inzibati binada olmur, deyə Allahyarova əlavə edib. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Nazirliyində keçirdiyi əməliyyat zamanı Nazirin birinci müavini Elnur Əliyev və Nazirliyin protokol şöbəsinin rəisi Kamil Rızayev istintaqa cəlb olunublar.